Salam, qanundan kənar qalanların əməllərindən sizi mən Hürü Əliyeva operativ hissədə tanış edəcəm. Hadisə harda olacaqsa, mən də orada olacam. Baş verənləri sizə operativ və isti-isti çatdıracam. Əvvəlcə anonslara nəzər salaq. Qardaş əlini bacısının qanına buladı. Hadisənin təfərrüatları operativ hissədə. Ər həyat yoldaşını güllələdi. Oğurluq etmək üçün Yevlaxdan Masallıya gəldi. Maşdağa sakinindən 244 kg narkotik vasitə götürüldü. Ərlə arvadın mübahisəsi qanla bitdi, ər həyat yoldaşını güllələdi. Hadisə Nizami rayonu Rüstəmov küçəsində baş verib, ərlə arvad arasında mübahisə yaranıb, mübahisə daha sonra davaya çevrilib. Bu zaman əsəblərinə hakim ola bilməyən ər 48 yaşlı həyat yoldaşı Zəhra Əkbər qızı Ağayevaya tapancadan atəş açıb. Nəticədə qadın bud nahiyəsindən və əlindən güllə yarası alıb, dərhal xəstəxanaya çatdırılıb. Yaralı hadisədən dərhal sonra 3 saylı şəhər klinik xəstəxanasına gətirilib. Həkimlər onun vəziyyətinin stabil olduğunu deyir. Sağ budun bayır səhətini deşib keçən güllə yarası diaqnozundan sağ əlin ilişmiş güllə yarası diaqnozlarından daxil olub dərhal ümumi narkoz altında yaraların birincili işlənməsi aparılıb. Hazırda xəstə cərrahiyyə şöbəsində vəziyyəti keçirdiyi əməliyyata uyğundur. Hazırda faktla bağlı araşdırmalar davam etdirilir. Yevlaxdan gəlib Masallıda oğurluq etdi, evə qənim kəsildi, evdən pul və qızıl ziynət əşyaları oğurladı. Rayonun Bədəlan kənd sakini Cəsar Şahbazov rayon polis şöbəsinə müraciət edərək ona məxsus yaşayış evindən 7000 manat dəyərində qızıl ziynət əşyaları və 100 manat pulun oğurlandığını bildirib. Polis əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində oğurluğu törətmiş şəxsin Yevlax rayon sakini İntiqam Mahmudov olduğu müəyyən edilib və o saxlanılıb. Girdiyim evə də mən yəni tanımıram, eləmirəm. Əvvəldən tanımamışam. Ki, kimdir, nəçidir? Gördüm, boşluq girdim, qızıları götürdüm, çıxdım. İntiqam Mahmudovun olduğu yer müəyyən onlara istintaqa təqdim edilmiş, o törətmiş olduğu cinayət əməlini səmimi olaraq etiraf etmişdir. Həmçinin oğurladığı qızıl əşyaların bir qismi də götürülmüşdür. Faktla bağlı Masallı rayon polis şöbəsinin istintaq bölməsində araşdırma aparılır. Narkotik vasitələrin aqrotexniki qaydada kultivasiyası ilə məşğul olmaqda şübhəli bilinən Maşdağa qəsəbə sakini Nahid Əliyev saxlanılıb. Ona məxsus qəsəbə ərazisində yerləşən evin həyətindəki hər birinin sahəsi 250 kvadrat metr olan 2 ədəd istixanaya baxış keçirilən zaman kultivasiya yolu ilə yetişdirilən ümumi çəkisi 244 kiloqram olan 912 ədəd çətənək yol aşkar edilib. Nahid Əliyev narkotik tərkibli bitkiləri bir müddət əvvəl əkdiyini və xüsusi qulluq edərək yetişdirdiyini etiraf edib. Onun məqsədi çətənək yollarını qurudandan sonra satma olub. Nə vaxtmış bunu? Aprel ayı. Aprel ayı. Özünüz istifadəçisiniz? Axtarış zamanı Nahid Əliyevin yaşadığı evdən əlavə olaraq 650 qram qurudulmuş marixuana və elektron tərəzi də götürülüb. Faktla bağlı 14-cü polis bölməsində toplanan materiallar Sabunçu rayon polis idarəsinin istintaq şöbəsinə göndərilib. Əməliyyat və istintaq tədbirləri davam etdirilir. Bakıda qətl hadisəsi baş verib, bacı və qardaşın mübahisəsi qanla bitib. Hadisə paytaxtın Səbail rayonunda qeydə alınıb. Hadisə Xaqani bağında baş verib, qardaş və bacının mübahisəsinə elə burada son qoyulub, qardaş bacısını qətlə yetirib. 19 yaşlı Qalib Turabov bacısı 21 yaşlı Pərvanə Turabova ilə mübahisə edib. Daha sonra mübahisə davaya çevrilib, münaqişə qətlə bitib. Qardaşı ona ürəyindən 2 bıçaq zərbəsi vurub, bundan sonra hadisə yerindən qaçıb. Lakin çox keçmədən polis əməkdaşları tərəfindən saxlanılıb. Yaralı təcili yardım maşını ilə bir saylı kliniki tibbi mərkəz aparılıb. O xəstəxanaya aparılarkən artıq keçinmiş olub. İlkin məlumata görə Pərvanə Turabova son günlər gecələr evdən qaçıb, gec saatlarda gəlirmiş. Qardaşı Qalib dünən onu izləyib və bacısının həmin yerdə əxlaqsızlıqla məşğul olduğunu görüb, həmin anda bacısı ilə mübahisə edərək onu öldürüb. Pərvanə Turabova bir müddət əvvəl boşanıb və bir uşağı var. O evdən qaçdığı vaxtlar Səbail rayonunda gecə klublarının birinə gedirmiş. Orada xidmətçi işlədiyi deyilir. Ailə Füzuli rayonundan məcburi köçkündür və Binəqədi rayonunda yaşayır. Hazırda Səbail rayon prokurorluğunda Cinayət Məcəlləsinin 120.1-ci qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanılıb. Və sonda gördüyünüz kimi heç bir cinayət cəzasız qalmır. Odur ki, cinayətdən və cinayətkarlardan uzaq durun. Növbəti gün, növbəti məkanda görüşmək ümidi ilə sağ olun, salamat qalın.